Skaner vasitəsilə ölçülər götürürük. Yəni bu odur ki, bütün öyüyən pasientlərdə filan ölçü materiallarına ehtiyac qalmır. Daha skaner vasitəsilə götürürük. Bu da pasientin rahatlığını təmin edir. Baxın, buradan görsək, damağın formasını belə götürməyimiz mümkündür. Güdüllə ölçü götürmüşük, güdül üzərində işlərimizdir. Yəni öyüyən əksər pasientlər var, panik ataklı pasientlər var. İmplant filan hər bir şey üçün olur. Hələ ki, güdül ölçülərini də özünü doğrultmur, amma belə ümumi mümkündür ki, gözəl bir ölçü alınsın. 2-3 dəqiqə vaxtımızı aparar. Skan vasitəsilə elə perikusla götürüldü. Bu perikus nədir? Çənələrin bir-birinə qapadılmasında bildirir ki, ölçülərlə götürəndə çoxlu kənara çıxmalar olur. Texnik də əziyyət çəkir, bizlər də əziyyət çəkirik, pasiyent də əziyyət çəkir, get-gəllər artır. Onun da qarşısını almaq üçün belə perikusla alt çənəni, üst çənəni ayrı götürdükdən sonra ikisini bir-birinə birləşdirməyimiz üçün də bunlar elədik. Gözəl şəkildə 2-3 dəqiqənin içində məsələ tamamlanır. O ölçülərə ehtiyac qalmır. Orada ölçü gördük. Bunu bir götürük. Burada gördüyümüz ölçülərə ehtiyac qalmır. Yəni firma olaraq göstərmək istəmirəm, amma belə ölçüləri artıq qat qarışdır elə. Buna ehtiyac qalmır. Düzdür, tamamən ölçüsüzlük də eləmək olmur. Bir yerlərdə mütləqdir ki, lazım olur. Oral skanerlə, ağız skanerlə götürdüyümüz bu dişlərdir ki, bunları da bir bura qoyaq baxaq. Hər tərəfdən diş ətlərini əhatə edir bu. Hər tərəfdən diş ətlərini əhatə edir. Arxa tərəf olsun, qabaq tərəf olsun, baxsa, hər tərəfdən diş ətlərini əhatə edir.